Mənim mentor səhifəsinin izlənlərini salamlayıram. Yaxın əyləşin bu günləri sırf sizə mənə direktdə yazdığınız bir sual var ki, əslində çox suallardı, birləşdirib bir sual şəklində cavab vermək istəyirəm. Biraz da səbirsiz söhbət olacaq, amma həqiqətən məbuddur sizdən gələn sualdır. Ola bilər biraz da emosional çıxış edim, amma hazır olun. Sual belədir ki, yoldaşlar, tez bazar uğur axtarmaq istəyənlər çoxdur bu dəqiqə. Məlim bir də kitab deyin oxuyaq, hansı təlimə qatlaq, fulan təlimə üzə qatılsaq həyatımız dəyişəcəkmi, milyon qazana biləcəkmi, nə bilim Superman olacaq. Hal-hazırda mənim, bax bu videonu çəkəyim vaxtı, 6 həftəlik, təxminən son 4-5 il ərzində üzərində işlədiyim bir kurs var. Cəmi 6 həftədən ibarətdir. Artıq 2 həftəsi geridə qaldı. O 6 həftəlik kursda hər həftə bir görüş olur, 6 görüş. Təxmini bir görüşdə 3-4 saat civarındadır. Mən 6-7 illik başlanmayacaq heç bir az daha çox əslində. 2015-ci ildən hesablasaq, artıq 8 ildən daha çox. Müxtəlif biznes girişimçiliyində yaşadığım təcrübələr, itkilərim, qazandıqlarım, insanlarla münasibət, şəxsi keyfiyyətlər, iradə gücü, verdişlər, motivasiya və s. və s. Hamsdə orada o kursda 6 həftədə toplamışam və iki görüş artıq olub. O təlimə hal-hazırda eksperimental idi. Mən bir dəfə 55 nəfəri qəbul elədim. Və orada insanlar görürlər məndən danışıram. Mən orada heç kimə demirəm ki, get bunu belə elə. Get o falan kitab oxu. Demə, get falan təlimə katıl. Sən güclüsən, sən ələsən, sən uğura gedən yolla sənin aranda bir addım var. Belə mənasız, belə klişe və insanları bir neçə saatlıq qaza gətirən məsləhətlər və yoxsa ki tövsiyələr heç bir gərəkdir. Çünki bu məsləhətlərin doğrudan da bu gün bizim əməli praktik həyatımızda bir faydası olsaydı inanın ki, hamıdan öncə bu məsələyə diyardım. Həmoz birincə öz həyatına tətbiq edərdim. Nəzəçi bir zamanlar o nağıllara mən də inanırdım, o müflirlərə. Bahalı təlimlərə qatılırdım. Söhbət Azərbaycandan getmir, hələ mən xaricdən danışıram. Bir kitab sifariş edirdim xaricdən. Onu həsrətlə gözləyirdim ki, o kitab çatacaq mənə. Nə bilərəm 15 gündən sonra da hə Amazondan alıram. O kitabı oxuyacam, belə Superman olacam. Niyə? Çünki Amazonda baxıram ki, reviewlarda biri yazıb ki, mən bu kitabı oxudum, həyatım dəyişdi, bu kitabı oxudum falan. Kitab gəlir də oxuyurdum. Atam sən mi deyirəm sən? Okei, yaxşı kitabdır, gözəl kitabdır, dəyərli məlumatlar var. Amma o gözləntisən qoyursan ha, dağlara çıxacam bu kitabı oxuyandan sonra. O olmaz. Çünki heç bir kitab, heç bir təlim, heç bir təlimçi sizin əlinizdən, nə bilm qolunuzdan, qulağınızdan tutub sizi hansısa zirvələri fəth etməyə aparmayacaq. O zirvələri fəth edən əgər bir şəxs varsa, o da siz özünüzsünüz. Və bu kitab, bu təəllüm və bunun kimi başqa sizin şəxsi inkişafınıza töhfə verəcək bir alətlər varsa da, onlardan sadəcə olaraq elə alət kimi istifadə edin. Oxuyun, təcrübə edin, təcrübədən çıxan nəticəyə baxın. Fərqi yoxdur, orada qazanc olacaq ya itki olacaq. İkisi də təcrübədir. Əgər qazanc olacaqsa əla, davam elə. Yox, itki olacaqsa dərsini al. Növbəti dəfə nə etməli olduğunu bilmədiyim. Thomas Edisonun yaxşı bir sözü var. Deyir, nəyi etməli olduğunu bildiyin qədər nəyi etməməli olduğunu da bilməlisən. Bu növbəti dəfə artıq mən bunları eləməyəcəm. Demək ki, bu özü əslində çox böyük təcrübənin göstəricisidir. O yoldaşlar, mən boşuna bu günləri iyul ayının ortasında xaricdən kitab alıb 30-40 dərəcə bu temperaturda istirahətə də getmədən oxuyub oxuyub özümü kəşf etdirməyimin səbəbi o deyil ki, mən özümü göstərmək istəyirəm və ya mən bundan zövq alıram, heç də elə deyil. Sadəcə mən başa düşürəm ki, mənim başqa yolum yoxdur. Mən başa düşürəm ki, hər saniyə az qala dəyişəcək bu dünyada, siz əgər trendləri izlə izləməyə bacarmırsınızsa, məsələn, ingilis dilini bilmirsinizsə, sizin heç bir o beyninizə canlandırdığınız xəyallar, arzular və gözləntilər nəyin ki, həyatı keçəcək. Yəni heç onlar Bəzidir sizdə elə bir şirin nağıllar kimi də elə ömrünüzün sonuna qədər qalacaq. Lakin həmçinin də görəcəksiz ki, mənim kimi başqa insanlar da sizin arzuladığınız o xəyallar həyata keçirir. Və bəzi qrupunuz deyəcəksiz ki, mənim bəxtim gətirib. Deyərdim mən varlı ailədən çıxmışam, mən xaricdə oxumuşam, nə bilim məhəssəsə bir e, kimlərinsə köməyi ilə gəlmişəm. Əslində belədir. Bax bu hər keçən gün Əzə çəkərək bu yeniliklərin arxasınca düşmək, izləmək və onları real həyatımızda təcrübə etməklə başa gəlir. Mən başqa yol bilmirəm. Mən sizin sualınıza cavab verdim, ümumiləşdirdim ki, nədir uğurun sirri? Uğur anlayışı çox nisbi bir məsələdir. Çünki hətta uğuru naleyətlə də qarışdıranlar var. Uğur çox nisbidir, çox abstrakt bir konsepidir. Naleyət konkretdir, gözə görünür. İnsan işləyir 1 ildən sonra bahalı maşın alır. İşləyir 1 ildən sonra bahalı ev alır. İşləyir 1 ildən sonra falan şey. Bunlar alətlərdir və kiçik nailiyyətlər yığıldıqca sizin uğur göstərəcəniz artıq bəlli olur. Yoxsa yoldaşlar hansısa bir kitabın, təlimin və ya da ki bahalı bir təlimçinin sizin həyatınızı dəyişəcəyini gözləməyin. Çünki uğur hədəf deyil, uğur bir prosesdir. Hər biriniz ola bilər.